Ukrayna silahlı qüvvələri Kramatorsk yaxınlığında dövlət sərhədini pozan 6-cı Rusiya təyyarəsini məhv edib. Telegraf.com xəbər verir ki, bu barədə Ukrayna silahlı qüvvələrinin quru qoşunlarının mətbuat xidməti məlumat yayıb. Rusiya Federasiyasının 6-cı təyyarəsi Kramatorsk yaxınlığında məhv edilib. Ukrayna silahlı qüvvələrinin baş qərargahının Rusiya ordusuna məxsus 5 təyyarə və 1 helikopteri vurub